Daxili İşlər Nazirliyi Azərbaycan ordusunun vətən müharibəsində yaralanıb, 6 ay komada qalandan sonra şəhid olan hərbi qulluqçusu Hüseyn Xəllovun dəfn mərasimində yaranmış insidentlə bağlı açıqlama yayıb. Məsələ ilə bağlı Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin rəhbəri Ehsan Zahidov report açıqlamasında digər şəhidlərimiz kimi Hüseyn Xəllovun da dəfn mərasiminin ölkədə tətbiq olunan xüsusi karantin rejiminin tələblərinə uyğun olaraq həyata keçirildiyini bildirib. Torpaqlarımızın işğaldan azad edilməsi uğrunda gedən vətən müharibəsində qəhrəmanlıqla döyüşüb ağır yaralanan qazimiz Hüseyn Xəllov, həkimlərin səyinə baxmayaraq dünən şəhidlik zirvəsinə ucalıb. Dəfində yalnız şəhidin yaxın qohumları iştirak edib. Buna baxmayaraq, bir qrup insanın da dəfinə qatılmağa cəhd etməsi xüsusi karantin qaydalarına zidd olub. Buna görə də polis həmin şəxsləri saxlayıb, onlarla izah edici söhbət aparılıb və hamısına xəbərdarlıq edildikdən sonra sərbəst buraxılıb. Dəfində saxlanılan və ya həbs edilən olmayıb. Eyni zamanda heç bir insident və qarşıdurma halı da qeydə alınmayıb. Qeyd edək ki, bu səhər şəhidimizin dəfnində polislə yerli kənd sakinləri arasında xoşa gəlməz hadisə yaşandığı, şəhidin dəfnində iştirak etmək istəyən sakinlərdən həbs edilənlər olduğu iddia edilmişdir.